Türkiyədə saxlanılaraq Azərbaycana gətirilən sabiq millət vəkili Hüseyin Abdullayev vəkili ilə görüşüb. Bu barədə Hüseyin Abdullayevin vəkili məlumat verib. Vəkil bildirib ki, Hüseyin Abdullayev istintaqa cəlb edilib. Hazırda onunla bağlı istintaq hərəkətləri aparılır. Hüseyin Abdullayev Azərbaycana gətirilib və aprelin 23-dən istintaq hərəkətləri aparılmasına başlanılıb. Vəkillə görüşü də təmin edilib. Hələlik istintaq təcridxanasına köçürülməyib. Yaxın günlərdə köçürüləcəyi bildirilir. Qeyd eləyək ki, Hüseyin Abdullayev Türkiyədə saxlanılaraq aprelin 22-sində Azərbaycana gətirilib və aidiyyatı istintaq orqanına təhvil verilib. 2012-ci ildə Hüseyin Abdullayev barəsində Cinayət Məcəlləsinin 213.2.2, yəni külli miqdarda vergidən yayılma maddəsi ilə cinayət işi başlanılıb. Hüseyin Abdullayev ölkədən qaçdığı üçün onun barəsində axtarış elan edilmişdi.